Xoş gəlmisiniz. Çox sağ olun. Sağ olun. Klinas bu gün də bizə qonaq gəlibdi. Dibdən, kişdən, bilmirəm, yəni ağlımız gələn, gəlməyən yerləri təmizləyəcəklər mənim əziz, gözəl xanımlarım. Yəni o qədər çox sevirəm ki, Klinas komandasını, başda Mahirə xanım olmaqla. Bax birazdan gedəcəm, dövlət tədbiri var. Ora evi tam etibar eləyib gedəcəm. Yəni özləri artıq illərə dayanan etibarıma sığınaraq etibar eləyirəm evimi. Clean Us çünki bir komandadır. Etibarlı xanımlar, təmizkar xanımlar, həmişə siz gələsiz. Sizin ayağınız o qədər xeyirli, o qədər ruzilidir ki, həmişə ancaq xeyir işlərə, gözəl günlərə gəlirsiniz. Bu gün də evlərimizdə dibdən, küncdən təmizlik gedir. Yəni inanın ki, o qədər peşəkarlıqla hər bir işin öhdəsindən möhtəşəm gəlirlər. Evlərinizi etibar eləyə bilərsiniz tam əminliklə Clean Us xanımlarına. Mən tam razıyam. Təşəkkürlər xanımlar, gəldiyinizə görə var olun. Yorulmayasınız.